Şəxsi intizama sahib olmaq dedikdə, bir çoxlarının ağlına öz işində uğur qazanmış məşhur iş adamları və ya idmançılar gəlir. Təbii ki, şəxsi intizamın köməyi ilə zirvələrə çataraq, milyonların sevimlisinə çevrilən Elon Musk kimi iş adamları, Ronaldo kimi idmançılar olduqda insanların belə düşünməyi normaldır. Lakin, dərslərində uğurlu bir tələbə və ya sağlamlığı üçün hər gün əvvəlcədən qurduğu planlar daxilində hərəkət edən bir insan da yüksək şəxsi intizama sahib sayıla bilər. Şəxsi intizam, hədəflərimizə çatmaq, daha sağlam və daha uğurlu bir gələcək qurmaq üçün ən önəmli faktorlardandır. Hədəflərinizin böyüklüyündən asılı olmayaraq, şəxsi intizam bu həyatda hər kəsin sahib olmalı olduğu qabiliyyətlərdən biridir. Bəziləri bunu çəki azaltmaq üçün istifadə edə bilər, bəziləri isə illər sonrasına qurduğu böyük xəyalını həyata keçirmək üçün. Burada vacib olan isə öz iradəni göstərib qarşındakı hədəfə çatmaqdır. Sual verilə bilər ki, bəs şəxsi intizam və motivasiya arasında təməl fərq nədir? Yəni biri var bir işi görmək üçün şəxsi intizamımızın olması, biri də var ki motivasiyamızın olması. Bunlar arasında əsas fərqlər nələrdir? Ümumi desək, biz görməli olduğumuz işlərə qarşı motivasiyamız olduğu müddət həmin işləri avtomatik olaraq görürük. Bu halda dəqiqələrlə və ya saatlarla bu işi niyə, nəyə görə gördüyümüz və s. kimi məsələlər haqda elə də uzun-uzadı düşünmürük. Çünki bizim həmin işlərə qarşı özümüzdən asılı olmadan həvəsimiz olur. Lakin, reallıqda müxtəlif səbəblərdən heç də hər zaman həvəsli və motivasiyalı olmuruq. Belə olan hallarda isə biz özümüz özümüzdə şəxsi intizam yaratmalıyıq ki, həmin işləri görə bilək. Şəxsi intizamı formalaşdırmağın isə bir neçə yolu var. Bəs yaxşı, bu qabiliyyətinizi inkişaf etdirmək üçün nə edə bilərsiniz? Hər şeydən əvvəl məqsədinizin nə olduğunu təyin etməlisiniz. Əgər bir şeylər etdikdə məqsədinizin nə olduğunu, işin sonunda nə qazanacağınızı bilməsəz, o zaman bu işdə şəxsi intizamınız da olmayacaq. Ona görə ki, İşlər gözlənilmədiyi kimi gedəndə, nə üçün formalaşdırdığınızı bilmədiyiniz şəxsi intizam da asanlıqla qırılacaq və siz həmin işin arxasınca artıq getməyəcəksiniz. Bu səbəbdən də məqsədlərin və sonda nə əldə etmək istədiyinizin bilinməsi şəxsi intizamınızın davamlı olmağı üçün öncədən müəyyən olunmalıdır. Əsas hədəfinizi dəqiqləşdirdikdən sonra ikinci vacib addım özünüzə kiçik günlük hədəflər seçməkdir. Bu kiçik hədəflərə çatdıqca bir şeyləri tamamlamış olmağın sizə yaşadacağı pozitiv hisslər eyni zamanda motivasiyanızı da bəsləyəcək. Əlavə olaraq isə hədəflərinizi tamamladıqda özünüzü mükafatlandıra da bilərsiniz. Məsələn, çəki azaltmaq üçün pəhrizə uyğun hərəkət edən biri ayda bir dəfə mükafat olaraq pəhrizdən kənar hərəkət edə bilər. İngilislər buna termin olaraq cheat day deyir. Yəni ki, həmin gün saxladığınız pəhrizdən kənara çıxaraq özünüz özünüzü həm bilərəkdən aldadırsınız, həm də mükafatlandırırsınız. Qurduğunuz həmin günlük planlarda edəcəyiniz işlərin sırasını seçmək də diqqət etməli olduğunuz mövzulardandır. Plan qurularkən etməyi sevmədiyiniz işləri sona saxlamaqdansa, ön sıraya qoymağınız tövsiyə olunur. Beləliklə, sizin üçün sıxıcı olan işləri bitirsəz, onsuz da maraqlarınız daxilində olan işlər üçün motivasiyanı özünüzdə tapacaqsınız. Əks halda isə, sevdiyiniz işləri edib yorulduqdan sonra sevmədiyiniz işləri etmək üçün motivasiyanız olmayacaq, hətta etməmək üçün bəhanəniz belə olacaq. Bu vərdiş sizdə sevmədiyiniz işlərlə baş etmək üçün davamlı şəxsi intizam formalaşdıracaq. Bundan sonra şəxsi intizamınızı inkişaf etdirmək üçün etməli olduğunuz ən əsas şeylərdən biri isə tez-tez özünüzə əsas məqsədinizin nə olduğunu və qurduğunuz plan üzrə nə qədər irəlilədiyinizi xatırlatmaqdır. Çaşqınlıq olmasın deyə bir məqamı deyim ki, bu zaman biz məqsədləri və planları sıfırdan qurmuruq. Artıq mövcud hədəflərimiz və planlarımız olmuş olur və indi isə zaman-zaman biz o hədəfləri özümüzə xatırladırıq. Xüsusilə işlər çətin gəlməyə başlayanda, artıq yorulduğunuzu düşünəndə bunu etməyiniz uzun müddətli davam etdirdiyiniz planınıza sadiq qalmağınız üçün əla motivasiya ola bilər. Başlanğıcla müqayisədə hansı nöqtədə olduğunuzu görmək, əsas hədəfinizə çatdıqda harda olacağınızı xəyal etmək həvəsinizi artıracaq. Bunu etmək üçün isə mobil telefonunuzda bildirişlər yarada bilər və ya hədəflərinizi hər gün görə biləcəyiniz bir yerə yaza bilərsiniz. Şəxsi intizamınızı təkmilləşdirmək üçün ata biləcəyiniz bir digər addım isə qurduğunuz planı sevdiyiniz bir insanla paylaşmaqdır. Araşdırmalar göstərir ki, sevdiyiniz biri sizin hədəflərinizi bilirsə və nəticələrinizlə yaxından maraqlanırsa, hədəflərinizə sadiq qalmaq ehtimalınız daha da artır.
hətta hədəflərinizi paylaşdığınız insanın çox sevdiyiniz biri olması daha yaxşı bir haldır. Çünki yaranmış vəziyyətdə həm özünüzə, həm də həmin insana özünüzü sübut etməyə çalışacaqsınız və bu da intizamınızı qorumağa, məsuliyyətinizi artırmağa və plana uyğun hərəkət etməyinizə kömək edəcək. Son olaraq isə onu deyə bilərik ki, diqqətinizi hədəfinizə yönəltməyə mani olan vasitələrdən uzaq durmaq, şəxsi intizamınızı inkişaf etdirmək üçün böyük bir addım ola bilər. Diqqətinizi hədəfinizə yönəltməyə mani olan vasitələr dedikdə isə mobil telefon, televizor, sosial şəbəkələr, oyunlar və s. nəzərdə tutulur. Əgər bu mövzuda uğurlu ola bilməyəcəyinizi düşünürsünüzsə, telefonunuzdakı applikasiyalara vaxt limiti qoya bilərsiniz. Beləliklə vaxtınızı daha önəmli işlər üçün saxlaya bilər və diqqətinizin yayınmamasını təmin edə bilərsiniz. Video ərzində sadaladığımız bu kiçik addımları ataraq, şəxsi intizam səviyyənizi inkişaf etdirib, həyatınızda istədiyiniz hədəflərə bir az da yaxınlaşa və ya çata biləcəyinizə inanırıq. Nəticə olaraq onu deyə bilərik ki, şəxsi intizama sahib olmaq əvəz edilməz bir üstünlükdür. Bu qabiliyyət sayəsində xarakterinizi inkişaf etdirə bilər, mənfi cəhətlərinizdən azad ola bilərsiniz. Bu isə sizə həyatda uğurlu olmağın qapılarını aça bilər. Elə əslən Nigeriyalı olan məşhur din adamı, jurnalist və yazıcı Sunday Adelaya'nın da dediyi kimi, uğurlu olmağın təməli şəxsi intizamdan başlayır.